Qiyamətin əlamətləri və nişanələri qiyamətin baş verməsindən əvvəl olan onun yaxınlaşmasına dəlalet edən əlamətlərdir. Onları kiçik və böyük olaraq iki qisba ayırmışlar. Kiçik əlamətlər əsasən qiyamətin baş verməsindən uzun müddət tez baş verəcək. O əlamətlərin bəziləri baş verib və keçib və yenidən təkrarlana bilər. Onlardan bəziləri üzə çıxıb və hələ də üzdədir və davam edir. Bəziləri isə indiyə tək baş verməyib. Lakin doğru danısan və doğruluğu təsdiq olunmuş peyğəmbərin sallallahu əleyhi və səlləm dediyinə görə o da baş verəcək. Böyük əlamətlərə gəlincə bunlar böyük işlərdir ki, onun çıxmalı qiyamətin yaxınlığına və o böyük günə bir az müddətin qalacağını dəlallət edir. Qiyamətin bir çox kiçik əlamətləri vardır. Bu barədə çoxlu səhih hədis gəlmişdir. Bunlardan bəziləri peyğəmbərə sallallahu əleyhi və səlləm peyğəmbərliyin göndərilməsi Peygəmbərin sallallahu əleyhi və səlləm ölümü, Qüds Sevini fət olunması, Əmvas kəndini, Fələstinə olan bir kənd, taun xəstəliyi bürünməsi, pul bolluğu və sədaqəyə möhtəz olmamaq, fitnənin yalanması, İslamın ilk dövründə baş vermiş fitnələrdən, Osmanın radiyallahu anhu öldürülməsi, Cəmel və Sıffeyn döyüşü, Xavajların meydan çıxması, Hurra döyüşü, Quranın məxluq olduğunu iddia etmək fitnəsi Yalançılıq müsaitəma və əsved-ül-ənsi daxil olmaqla peyğəmbərlik iddiasında olanların ortaya çıxması. Əmanətin itirilməsi, işi idarə etməyə qadir olanlardan başqa insanlara həvalə etmək əmanətin itməsinin göstəricisidir. Elmin qaldırılması və cəhalətin zohuru. Elmin qaldırılması Buxari ov sistemdə bildirildiyi kimi alimlərin ölməsi ilə olur. Zinalanın, sələmin və içkinin yayılması Əmru'l-səqinin çox halbası. Qoyun otaran çobanların hündür binalar tikməkdə yarışması. Bir qadının öz ağasını doğması. Bu hadisin mənası ilə bağlı alimlərin bir neçə rəyi var. İbn Həcar rahime Allah bunun uşaqlar arasında itatsizliyin arttığını deyib. Ona görə də uşaq anasına ağa kimi rəftar edir, onu təhkir edir və söyür. Ölümün çoxalması, zəzəllərin çoxalması, göydən daş yağması, yerin çevrilməsi İnsanların donuz və meymunlara çevrilməsi, möminin yoxulluğuna cin olması, yalançı şahidlərin çıxması və haqqı şahidliyin gizlətməsi, qadınların çoxalması, ərəblərin torpaqlarının yaşıllıq və çaylara qayıtması, Fərat Qızıl Dağının kəşf edilməsi, vəhşi heyvanların və cansızların insanlarla danışması, romalların çoxalması və onların müsəlmanlara qarşı döyüşməsi. Konstantinopolun, yəni İstanbulun fəthi, qiyamətin böyük əlamətlərinə gəlincə bunlar peyğəmbərin sallallahu əleyhi və səlləm Hüzeyfə ibn Əsidin hədisində qeyd etdiyi əlamətlərdir. Bunlar 10 əlamətdir. Tüstü, Dəccal, insana oxşar heyvan, günəşin qərbdən çıxması, İsa'nın yerə enməsi, Yacuc-Məncuz qolbunun çıxmağı, 3 dəfə gün tutulması, bunların məşriqdə, məğribdə və ələb yarmadıcısında baş verməsi. İnsanları öləcəkləri yerə toplayıb aparan od. Bu əlamətlər ardıcıl olaraq çıxacaq. Bu əlamətlərdən birincisi görünsə, digərləri ardınca gələcək. Bu əlamətlərin baş vermə ardıcıllığında aydın səhih bir hədis yoxdur. Əksinə, onların bəzilərinin meydana gəlmə tərtibati bir neçə dəlillərdən götürülüb. Allah daha doğrusunu bilir.